Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinin əməkdaşlarının keçirdiklərini əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki mağazalardan birindən 10000 manat dəyərində 20 ədəd mobil telefon oğurlamaqda şübhəli bilinən əvvəllər dəfələrlə məhkum olunmuş Anar Yusifov saxlanılıb. Saxlanan şəxsin ətrafında aparılan tədbirlərlə onun paytaxt sakini Kamil Xasiyevlə birlikdə Bakı şəhər sakini olan bir nəfərin mopedini, iki şəxsin isə motosikletini qaçırmalarda müəyyən edilib. Bölmə əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri cəhəsində Kamil Xassiyevdə saxlanılaraq istintaqa təqdim edilib. Birini matskritin Yasamal rayonundan tək oğurladı, ikisini anarla, anar deyilən şəxslərdən oğurladı. İndi anarın başqa cinayətləri də var imiş. Fakla bağlı 27-ci polis bölməsində saxlanılan şəxslər barəsində toplanan materiallar Yasamal rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir.